Dünən yeni ittiham irəli sürülmüş bloger Mehman Hüseynov 10 günlük kayserə salınıb. Buna etiraz əlaməti olaraq Mehman Hüseynov müddətsiz acılıq elan edib. Bu barədə Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun icraçı direktoru Emin Hüseynov məlumat verib. Bugün Mehman evə zəng edib və kayserə salındığını, təzyiqə məruz qaldığını deyib. Mehman vəkilləri ilə görüş tələb edir, amma vəkili onun yanına buraxmırlar deyə Emin Hüseynov bildirib. Ukrayna prezidenti Petro Poroshenko bu ölkənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Aleksandr Mişenkonu vəzifəsindən azad edib. Ukrayna prezidentinin rəsmi saytına istinadla xəbər verir ki, prezident Petro Poroshenko bununla bağlı fərman imzalayıb. Prezident İlham Əliyev Qafqaz Müsəlmanlar İdarəsinə maliyyə yardımı göstərilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikasının 2018-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Prezidentin ehtiyat fondundan Qafqaz Müsəlmanlar İdarəsinə 4 milyon manat ayrılıb. Sabail rayonunda yerləşən Port Baku yaşayış kompleksində yanğın baş verib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, kompleksdəki mənzildə yanğın olması barədə məlumat daxil olub. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri çağırış ünvanına cəlb olunub. Yanğın Yanğından Mühafizə Bölmələri tərəfindən söndürülüb. Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda siyasi məhbus sayılan şəxslər üzrə məruzəçisi İslandiyalı deputat Torhildur Sunna Evarsdottir yanvarda öz hesabatının ilkin variantını təqdim edəcək. Məruzəçi bu haqda özünün Twitterdakı mikroblogunda yazıb. Hesabat Avropa Şurası Parlament Assambleyasının Hüquqi Məsələlər və İnsan Hüquqları Komitəsinin diqqətinə çatdırılacaq. Azərbaycanlı fəalların narahatlığını başa düşür, ancaq Azərbaycana səfər etmək üçün icazə almalıyam deyə məruzəçi qeyd edib.